السلام عليكم أيها الشهداء. يا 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 جميعا ورحمة الله وبركاته. بخ بالصحراء يا خانم باشلاب دردن باشدان başladı derdim başda. Zeynep'in yorulan karvanı gelir bugün Kerbela'ya. Oğlu ölen analar gelirler balalarını gebrin görmeye. Kardeş yelah bacılar gelirler gebrin üstüne. Evvel hanım Zeynep o çöle baktı, o biyabana baktı. Baxdı səhraya xanım, başladı dərdim başdan. Ey biyaban, varmış sinədə qəlbim daşdan. Vermədim bir nəfərim Zeynəbə beş qardaşdan. Kərbəla, 10 gün oldum qonağı, 10 gün oldum qonağı. Sinəsi dağlı getdim, saxladın qardaşımı, mən qol bağlı getdim. Mən bu günləri eşitdim, 25 milyon zəvvar var Kərbəlada. 25 milyon. Niyə bu qədər cəmaat hamı tökülüblər, Ərbəyində gedirlər? Çünki İmam Hüseyin ağa ilk dəfə Ərbəyində ziyarət olunur. İmam Hüseyin ağa ilk ziyarət edən Cabir ibn-i Abdullahi Ənsariydi, Peyğəmbər sahabəsi. Gözləri də görmürdü, Qulami Ətiyyəyi Ofi ilə gəldi, Fəratın suyunda qüsül elədilər, dəstə macam. İzmi duxun, gəldi onlar üzüm qoydu İmam Hüseyin ağanın qəbrinə. Həbibun la yücibu həbibə, dost-dosta cavab verməz. Ay dostum, ay Hüseyin, sənə salam verirəm, mənə bəniyə cavab vermirsən. Onda öz-özünə dedi, ay Cabir, necə cavab versin, başı bədən. Çəkilin bir qıraqda qalın, qoyma məhrəmlər olmaz. Bibilərim, bacılarım burada indi bir məclis quracaqlar. Qocaman Zeynəb, yorulan Zeynəb, gəldi dayandı düz İmam Hüseynin qəbrinin üstəyiz. Səfdi Zeynəb su məzar üstünə əşi tərilə. Qəbri yağışa alıb, qəmçi yoran əlləri. Qulaqas, dedi mən məktələ əl başda qaçan Zeynəbünəm, başımı şimri kəsəndə baş açan Zeynəbünəm. Demirəm zəhməti insanıma qiymət verəsən. Qulaqas, qulaqas, könlüm istir bacınan, bircə məni dindirəsən ay qardaş. Dedi sən, bacı qardaş qəbrinə gələndə gül gətirər.
Bacı qardaşı qəbrində tilbə şal gedirəm. Mənim nə gülüm var, nə tilbə şalim var. Amma sənin qəbrinə qiymətli bir şey gedirmişəm. Bilmirəm burada bunu deyəcəm, necə tufan olacaq. Biz də məşəd dadaşdan səsimizi yetirək. Beynul hərəməyinə 25 milyona qoşaq. Gördülər çadrazın qaldınlar Hüseyin oğlu köydək daldı yerlərinə. Ay soyular Yusif'in də köydək mi gedirmişə. Can ay qardaş. Can ay qardaş, can ay qardaş, can ay qardaş. Köyləyimi gətirmişəm, indi gəlirəm. Ha, şahinin dediyi sözə, o bizi yandıran sözə, dedirsən, qoy sənə bəzi xəbərlər verim. Hamı balaların, bacıların gəliblər qəbrimə. Ay, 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 bir dənə bir gəyyəni gətirənmədim, ay qardaş. Ulaq, as, niyə gətirənmədim? Hacı Şahin, Hacı Əkrəm, mən bunu Allaha and olsun, bu peyğəmbər mənbərinə and olsun, alimlərin qabağında oxuyuram. Bu sözü hər yerdə oxuyuram. Hüseyn, hər nöhnə tədözüb, ələmi küfrü yıxmışam. Qolları bağlı fəth eləyib, şami çıxmışam. Burası, bir də müsəxxər eyləsə hər şəhri bir nəfər. Bu rəsmidi o şəhrə nümayəndə göndərək. Adam şəhəri fəth eləyəndən sonra nümayəndəsini qoymalıdır. Mən Şamı fəth eləyib gəlmişəm. Hər çi xəyal etdim, sən bir kəs olmadı. Naib qoyub o şəhərə gələn mən tapılmadı. Mehrin libasını belə fikir etmə soymuşam. Xırda balamışam, mən nümayəndə Allahu Ekber. Ürəyimin qəminə qurban Zeynəb. Yorulan canına qurban Zeynəb. İndi buna bax. Buna bax, eşqimizin adı gəlir. Hacı Şahin hara toxundu, mən də toxunacaq. Hacı sənə canım qurban. Gördü ki, İmam-ı Səccadə adı gördüm, bibim bu sözləri dedi. Ondan gördüm, qəbirdən ayrılıb başqa bir tərəfə gedir. Bibi, hara gedirsən? Bibi, neçə vaxtı yollarda deyirdin, ölməyən gedən Hüseynimin qəbrində, mən ondan ayrılmayacağım. Hara gedirsən? Dedi, Şama çəkidə başlar zarpara bədəm var. Şama çəkidə başlar zarpara bədəm var. Deryayı fərad üstə də bir qolsuz ölən var. Aşağını görənlər deyirlər, əvvəl Fəzil qəbri balaca, çıqqulu bir dənə qəbri var, xırda bir dənə qəbri var. Xanım Zeynəb, hətta Seyyid Bəhrül Ulum gəldi, düşdü o torpaqda, o qəbri görəndə şəkk elədi. Yatdı yuxuda İmam Hüseyin ağanı gördü, ağa dedi ona, Bəhrül Ulum, buyurub şəkk eləmə, çox biçilər, çox kiçilər. Qəbrə bir-bir qoyulub qardaşımın əzası, şəkk eləmə, o əvvəl Fəzilin qəbridir. Xanım Zeynəb gəldi, baxdı o balaca qəbrə, baxdı, dedi, qardaş, qədirəm, ayəmə gəldi. Olmuş gülaçan, dəsti təvəll, ayəmə gəldi. Əvvəl fəz, bu qəbr uşaq qəbridir, əz, ayəmə gəldi, ah, qardaş. O buydu adamın da qəbri belə balaca olar. Ağı bu uşaq qəbrinə oxşuyur. Seyyidlər, əzadarlar, ay
küçədə səsini eşidən ana bacılarım, qardaşlarım, möminlər, soyuq havada diyananlar, ayaqlarınıza qurbanım. Bu sözü bilmirəm kim deyib, mən də burada deyəcəm, laf yerinə düşəcək. Amma hər dəfə deyən də ürəyim yar. Kərbəla bağlıydı, ətrafı dağlıydı, Zeynəb əsir gedəndə, Rüqəyyə yollarda qaylandı. Xanım Zeynəb, İmam Hüseyin ağanın qəbrinə gördü Əli Əsqərin anası Rübab gəlmir qabağa. Xanım Zəhranın o həyalı gəlmir, o bir duraqda gəzir. Rübab, mən niyə yaxına gəlmirsən, niyə gəzirsən? Dedi Zeynəb, mən mənim Əli Əsqərinin qəbri hanı və mənim dirisiz balanın qəbri hanı. Dedi, məlum olan su fikrini başdan atıb balam, məzlum atasının qucağında yatıb balam. Buna mərsi ədəbiyyatında deyərlər, yeri vardı deyərlər mərsi ədəbiyyatında. Yeri vardı İmam Hüseyin ağa deyə Zeynəb, ağlama, səbr elə, aram ola, yorğun nəfəsin. Başla hicran sözünü, söhbətə olsa həvəsin. Şərti vardı, elə söz de, bədənin titrəməsin. Zeynəb, çox yaram vardı, bədən titrəsə qanə boyanar. Diz günər sinəmizdə, Əli Əsqər oyanar, Ağı balam yatıb sinəmdə. Qubar gəm bürüyüb Kərbəlanı 40 gündür. Qubar gəm bürüyüb Kərbəlanı 40 gündür. Neyin nəvası tutub, neyin nəvanı 40 gündür. Diyarın Kərbəlada bir ittifak düşüb. Düşübdü dillərə qəmdan sitani 40 gündür. Buna bax. Axıbdı xuni xudanın qanı yerə nahəb. Xuni xuda, yəni Allahın qanı. İmam Hüseynin qanına deyilir, sağlanma. Allah qanı. Allahın qanı olmaz ki. Allah bir şeyi çox istəyəndə özünə nisbət verir. Axıbdı xunu xudanın qanı yerə nahəng, qanaqladır bu mühən asimani 40 gündür. İndi sinə buracaq. Bunu oxuyam, sən də ürəyin bir sakitləşsin, yanan ürəyə qurban. Sonra durur sinə buracaq. Sitəmlə qolqola bağlandı Əhl-i Beyti. Düşümlü çöllərə gəm, çarı var 40 gündür. Atam, anam ola qurban, o Zeynəbə ki olub. Hüseyn balalarının pasibanı 40 gündür. Hələ aşı qayrı düşən yaridən yata bilməz. Allah bu məclisi zəxiri elə bizim qəbrimizin əvvəl gedəsinə. Ərbəyin məclisi, Aşuradan sonra ikinci böyük məclisdir.
Hər aşı qayrı düşən Yaridən yata bilməz Rubab yatmadı Güya bir anı 40 gündür Bu 40 günün qəmi Yazmaq ilə başa gəlməz Qəmi aciz eyləyib Hər bir bəyanı